Hörmətli dostlar, gözəl izləyicilər. Deməli burada Binaatçılıq qəsəbəsində bir izləyicimiz hazır ev almışdı. Hansı ki tikilib üst damı vurulmuşdu. Yəni biz bunu tikməmişik. Bunu biz tikib damı bağlamamışıq. Biz bunu təmir işlərini görmüşük. Deməli sadəcə 2 sota yaxın torpaqdır. Tikilib üstü vurulmuşdu. Biz gəlib burada hasar çəkdik. Həyət, ev eşi hamısı təmir işlərini gördük. Təbii ki ev sahibinin zövqü ilə inşallah. Və təqdim edirəm. Deməli 80 kvadratlıq evdir. 9-un 9-a ev. 2 sota yaxın torpağı var. Göstərirəm ki, yəni biləsiniz də. Deməli gözəl dostlarım. Daxil olaq həyətə göstərim. Bəzən kiçik evlər arzusunda olan dostlar soruşur. Gördüyümüz balaca evdir, Xudmani. 2 spalnədir, 1 zaldır. Baxın. Deməli, 2 spalnədir, 1 zaldır, sanitar qovşaq və balaca mətbəxti var. Həyətdir, burada tamet vurmuşuq. Bu hissədə bağ yeri saxlamışıq, balaca gül yeri. Burada da evimizin tamamlanma işləri gedir. Ay yarım idi, burada iş gedirdi, balaca bir iş idi. Dediyim kimi, yəni bunun tikintisini biz aparmamışıq, yalnız təmir işlərini görmüşük. Yəni hər bir şeyin gördüyünüz pilləkandan tutmuş, həyətin tamətidir, hasarın tikinti və təmiridir, darvazanın quraşdırılmasıdır, evin plastik nə idi? Dəmir qapısının quraşdırılmasıdır. Hal-hazırda da xırda işlər gedir. Deməli, girəndə burada balaca prixojadır. Yerə keramogranit vurmuşuq, isti pol. Divarlar kərpiz avoydu, sadə tavandır. Burada sanitar qovşaqdır, yığmışıq, təmir eləmişik. Sadə üslubda, yəni ki, bahalı təmir deyil, ucuz təmirdir. Ən endirimli kampaniyadan istifadə edib dostumuz. Hal-hazırda bura zaldır, görürsünüz. Pol taxtadır, divarlar frizilin tərkibli aboydu, tavan isə altipandı, sadə karobka verilib. Hal-hazırda ustanovka işləri gedir. Burada balaca mətbəx kimi yer düzəltmişdilər. Əvvəldən bu var idi belə tikinti. Biz yenə də bura aboy vurduq. İzləyicimiz bura mebel yığdıracaq. Bir bula, bir də bura. Biz plastik pəncərələrin qoymuşuq. Təmir eləmişik, qapıların qoymuşuq. Tam sıfırdan təmirin biz görmüşük. Burada da bir spalnidir. Dekor, iki divar sadə, iki divar dekor, sadə tavan. Burada ikinci bir spalnidir. Yəni də iki divar sadə. Dostlar, iki divar dekordur. Ya, balaca bir evdir, 9-un 9-a. 80-81 kvadratlıq evdir. Deməli, 8-20-nin 4-20-yə zalımızdır. 4-ün 4-ə spanilərdir. 4-ün 4-20-yə spanilərdir. Və ümumi görürsünüz, girişdə prixojda sanitar qovşaqdır. Zalın içindən keçid arka yaradılıb mətbəxtə. Olana şükür. Olana şükür, dəyərli dostlar. Yəni, bugün bu var, buna şükür eləmək lazımdır. Allah bərəkət versin. Allah bütün arzusunda olanlara Razmiyyəqindən fərqli olmayaraq gözəl evlər nəsib etsin. İzləyin dostlar.